Azərbaycan həbsxanalarında müxtəlif ölkə vətəndaşları olan məhkumlar da cəza çəkir. Onlar Azərbaycanda olduqları müddətdə qanunları pozmaqda və müxtəlif cinayət törətməkdə ittiham olunaraq məsuliyyətə cəlb olunublar. Qadın həbsxanasında cəza çəkən İran vətəndaşı məhkum Nazənin Bəlgi də onlardan biridir. Mən Nazənin Bəlgi, Muhammed Baqir qızı, İran vətəndaşıyam və Urmiya şəhərində anadan doğulmuşam. Reyhanabad məktəbində oxumuşam 9-cu sinifə qədər. Atam 5 yaşım var idi, vəfat eləyibdi. 2 tane bacım var, onlar ərdədilər. Yani aile vəziyyətindəki anamla beraber yaşayıram. Mən Şadlıq Sarayında işləyirdim, power. Garson kimi, power kimi. Anam xəstələnəndən sonra mən yani məktəbi bıraxmaq zorunda qaldım. Özüm işə getdim, yani anam evdə oturdu xəstəliyinə görə. Mən özüm işə getdim, ailə xərcimizi yani özümdən anam. İrandan Azərbaycan sərhədini keçəndə onun üstündən, daha dəqiq desək, bədənindən qanunla qadağan olan maddə tapılıb və o cinayət məsuliyyətinə cəlb olunub. Kiməsə pul qazandırmalı olan həmin maddə nəticədə kiminsə ömür boyu çəkəcəyi bəlaya səbəb olub. Burayla bağlı, deyə bilərəm, mənim bir dostum var idi. Baran adında. Onunla mən yani çoxdan belə tanış deyildim. 10-15 il olardı tanış olmuşduq. Onunla danışdım. Mən dərdimi dedim ona, bəs anam xəstəliyini falan. O da mənə dedi, belə iş var. Yani bizdə məsəl üçün İranda sən bir ay işləsən 6 milyon, 3 milyon pul qazanırsan. Amma bu dedi ki, 6 bir ay əvəzinə sən 2 gün ərzində ya 3 gün ərzində bu pulu əldə edə biləcəksən. Yani sonra belə oldu ki, Astara'ya gəldim. Oğlanın nömrəsini verdi mənə, malı verən adamın. Onunla əlaqə saxladım. Malı verdi, mən də gəldim. Gecə saat 7-nin yarısı idi, evdən çıxdım. Avtobusa mindim. Çatdıq biz Astara'ya. Astara'ya çatanda bir qızın nömrəsini vermişdi mənə. O qızın mən evinə getdim. Sonra oğlanla biz orada görüşdük. Danışdıq, bəs pulunu, zadını, malını, hər şeyini biz danışdıq. Sonra bir gün qızın qızgildə qaldım mən, qızgilin evində. Sonra sabah saat 4-3 radələri idi, axşam olardı. Danışdıq biz, çıxdım mən, yəni sərhəddən. Nazənin Bəlginin hələ yeni yetmə yaşlarından başlayan nəzarətsiz həyat tərzi onu nə vaxtsa həbsxanaya gətirməli idi. Çünki bilərəkdən və ya bilməyərəkdən yolçusu olduğu bu əyri yollar onu gec-tez həbsxanaya aparmalı idi. Sərhəddən keçəndə saxladılar məni şübhəli şəxs kimi. Axtarış elədiklərində, yəni sumkamda zadında heç nə yox idi, amma üstümə baxış keçirən zamanda... Nə qədər? 288 qram var. Cilənin? Bəli. Onu yazıqları bilməli? Bir adam var idi burada, ona verəcəkdim mən. Yəni, o da hal-hazırda tutulub. Eyni vaxta tutuldunuz yoxsa? Bəli, bir gün. Birinci mən tutuldum, sonra o tutuldu. Yəni, İranlı oğlan, malı verən adam içimizi də satdı. Məni sərhədə satdı yəni, həm də bunu da ki, belə. Tez-tez İran-Azərbaycan sərhədində narkotik maddələr keçirənlərin saxlanıldığı haqda məlumatlar verilir. Bəs o bu xəbərləri eşitməmişdimi? Yəni, həqiqətən yox. Düz indi İranda, Urmiyada yəni, baxanlar var Azərbaycanın kanallarına. Amma biz şəxsən baxmırdıq, yəni xəbərim yox idi. O, tutulandan sonra anasına zəng eləyib, həbs olunmasını xəbər verib. Həmin vaxtdan üzü bu yana, onun yanına gəlib gedən yoxdur. İndi o qərib həbsxanada yalqız qalıb.
Bildirçilər, mən tutulanda dekabr ayında bir ay yarım mən zəng eləmədim evə, yəni zəng eləyə bilmirdim. Yəni anamcılə xəbər verə bilmirdim, çünki mənim anam bilmirdi, yəni mən Azərbaycana bilə gəlirəm. Düz mənim pasportum var idi, hər şeyim, yəni anam mənə güvənirdi. İndi mən həqiqətən anamın güvəncini də itirdim. Yəni anam bilmirdi mən buraya gələcəm. Mən tutulandan sonra zəng eləyə bilmədim ona, yəni həqiqətən necə deyəcəyimi bilmirdim mən. Amma sonra zəng elədim, bəs dedim həbsxanadayam, yəni iş kəsilib mənim üçün. Bu yeniyetmə məhkum ailəsi ilə ara bir telefonla danışır. Bu həyəcanlı danışıq zamanı o xəyali olaraq İrana, mənəvi olaraqsa o biri dünyaya gedib qayıdır. Belə acınacaqlı həyatı yaşadığına görə o günahı kimdə görür? Özümdə. Özüm. Yəni mən özüm istəməsəydim, belə olmazdı bəlkə. Çox böyük səhv elədim, amma nə deyəcəm, həqiqətən bilmirəm. Nazənin bəlgi istədiyi oğlandan necə ayrılmasından da danışdı. Qısa müddətdə aydın olub ki, onlar bir yerdə xoşbəxt olmayacaq. Daha doğrusu, oğlanın özü Nazənin tutulandan sonra bu qənaətə gəlib. Yəni, onunla danışırdım, yəni o da bildi ki, düşmüşəm bura, artıq o da bıraxdı, ayrıldı. Həqiqətən həyatımın böyük dərsi ilə böyük səhvi oldu mənə. Yəni, olub mənim həyatımda səhv eləmişəm, amma bu qədər böyük səhv yox. Fikrimdən gecələr yata bilmirəm bu fikri başımdan ata bilmirəm. O mənə bu günümdə yəni lazım idi, yəni nə olursa olsun mən çətin günümdən yəni o mənə lazımdır. Onsuz da hər bir insan yəni mən şad olum, yəni deyim gülüm, ailəmin yanında olum, yaxşı bir ailəm olsun özümə. Mən yəni neynirəm ki başqasını? Başqası mənə lazım deyil, amma o mənə bu günümdə lazım idi. Yəni, həqiqətən də mən ailə qurmaq istəyirdim ondan. Belə olacağını mən heç düşünməzdim. Sonra özüm zəng elədim, hər şeyi başa saldım. Yəni, dedim, indi mən tutulmuşam, yəni belə bir iş mənim başımda var. Belə bir yük mənim boynumda var. Yəni, belə bir böyük sərfə əl qoymuşam mən. İstərsən, yəni, ağlımdan keçdi ki, yəni, bıraxacaq, istəməyəcək. Amma dedim, mən yenə də sözümü deyim. Yəni, dedim, istəsən, budur. İstəməsən də budur. Sonra ayrıldıq. Uzundur hicrinle kara geceler bilmirəm tərk edib hara geceler ayrılık ayrılık ama Nazənin bəlgi cəzası bitəndən sonra yenidən bəd əməllə məşğul olub həbsxanaya qayıdacaqmı?
Azad həyatda yenidən problemlərlə tək qalanda həbsxana onun üçün daha rahat görünməyəcək ki, dediyinə görə o həbsxanaya düşəcəyinə də inanmırmış. Yox, mən həqiqətən fikirləşmirdim, yəni tutulması olar. Mən həqiqətən yəni belə bir şey ağlıma, yəni mən yuxumda da görməzdim. Mən ağlımın ucundan da keçirə bilməzdim ki, mən tutularam bir gün Azərbaycanda, xarici ölkədə. Mən ağlımın ucundan keçirə bilməzdim bunu, keçirməzdim. Yəni cavanlıq səhifi. O dəqiqədə heç nə ancaq anamı düşünə bildim. Bu məhkum qadının səhəri göz yaşı ilə açılır, axşamı da elə göz yaşı ilə bitir. Bu halı yaşamasında ən çox özünü günahkar bilən Nazənin həbsxananın ilk günlərini necə keçirir? Çox pis təsir elədi mənə, çox pis. Yəni, çox pis təsir elədi, yəni alışa bilmən, hələ də alışa bilmirəm. Yəni 10 aydır mən buradayım, hələ də alışa bilmirəm. Mən yəni həqiqətən təsəvvür eləyə bilməzdim, yəni türmənin içini təsəvvür eləyə bilməzdim mən. Çünki iş ağlımdan da keçməzdi ki, mən elə bir iş görəm həyatımda, türməyə düşəm. Amma indi mən baxıram, yəni heç fikrim yoxdur insanlara. Heç sözüm yoxdur yəni insanlara. Yəni necə oldu mən bura düşdüm, niyə düşdüm, necə oldu düşdüm. Yəni, mən bu səhv eləməməli idim. Alışa bilmirəm mən. Hər şey çox boğur məni, çox üstümə gəlir. Yəni, anamdan ayrı düşmək, nə bilim. Həbsxananın məşəqqətli günlərini yaşayan Nazənin bəlgi nə olur olsun, bir də bura qayıtmayacağını deyir. İndi onun üçün həyatın ən böyük niyəməti azadlıqdır. O çəkdiyi əzablı yaşantıları başqalarına rəva bilmədiyindən azadlıqda olanlara öz ürək sözlərini də çatdırdı. Yəni, həqiqətən deyərdim ki, mən yəni elədim. Mən türmə həyatını gördüm, amma siz eləməyin. Yəni, ana-babalarının sözlərinə baxsınlar. Həqiqətən, yəni, bura yaxşı deyil. Hər bir qadın burada bir evin xanımıdır. Olsun balası, olsun gəlini, qızı, nə bilim, xanımı, yoldaşı, yana eləməyin, həqiqətən eləməyin. Bu zavallı məhkum qadın Azərbaycan həbsxanasında cəza çəkən az sayılı əcnəbi qadınlardan biridir. Başqa məhkum qadınların ona münasibəti necədir? Allah razı olsun yəni qızlardan hamısından. Yəni mən ona gələn kimin yəni çox yaxşı qarşıladılar məni. Nə bilim bəlkə indi az yaşlı olduğuma görədir. Amma ki çox yaxşı qarşıladılar. Çox sağ olsunlar yəni. Yəni mən heç indiyə kimi inciməmişəm heç bir dustaqdan. O anasından ötürü çox darıxır. Bu da təbiidir. Amma bu hal təbiilikdən daha çox faciəli bir yaşantıdır. Qürbətdə zindan əzabı çəkən bu qadının zavallı görkəminə baxmaq da çox ağırdır. Görəsən, indi onun ən böyük arzusu nədir? Ən böyük arzum? Vətənimə qayıtmaq. Bu məhkum qadının dediyinə görə onu cinayətə sövq eləyən səbəb böyük pul qazanıb problemlərini həll eləmək istəyindən yaranıb. Yəni o pul qazanıb özünün bütün nataraz işlərini taraz eləmək istəyib. Amma elədiyi cinayət nəticəsində özü həyatdakı tarazlığını itirərək həbsxanaya düşüb. Görəsən o günahını cəza verilən gün başa düşüb, yoxsa sonra? Yəni İş kəsildi mənə məhkəmədə.
Ondan sonra yani onda da özümü çok pis hissedim. İş kesilen anda özümü çok pis hissedim. Yani həqiqətən yani elə fikirləşdim ki, yani ömrümün axırına qədər mən yani vətənimi görməyəcəm. Yani vətənimə qayıtmayacağım. Ama ondan sonra bir ay nə bilim belə də yani 20 gün ondan sonra yani daha çox başa düşdüm ki, mən həqiqətən çox böyük səhvə qoymuşam. Nazənin indi ağır zindan yaşantılarında yəqin ki özü-özünə saysız-hesabsız suallar verir. Peşmançılıq hissi keçirə-keçirə azadlığa qovuşacağı günü səbirsizliklə gözləyir. Vaxt gələcək, onun cəza müddəti bitəcək. Bu məhkum qızcığaz azadlığa çıxacaq. Həmin vaxt ona narkotik maddələr verib Azərbaycana göndərən adamı görsə, ona nə deyəcək? Niyə sən soruşardın bu işi? Ki, niyə yana? Niyə? Yəni, mən oturdum, ona dərdimi danışdım, həqiqətən də. Anamın xəstəliyini danışdım, ehtiyacım olduğunu mən danışdım ona. Yəni, niyə belə elədi, niyə? Mənim ki, ona bir düşmənliğim geçməmişdi, yəni mən onu ilk dəfə idi görürdüm. Niyə bu işi, niyə belə elədi, niyə? Yəni, o özü bilir bu cinayətdir. Malın sahibi odur, yəni özü bilir cinayətdir. Yəni, həqiqətən də burdan yəni mənim səsimi eşitdiyim hər kəsə mən bu sözü deyirəm ki, yəni eləməyin bu işi. Yəni eləmə, yəni o malı verən adama mən, yəni əgər indi baxırsa, baxmırsa da, yəni necə olmalı olsa, yəni bir gün bu söz onun qulağına çatacaq. Yəni eləməsin, qızlarımızı, oğlanlarımızı bədbəxt eləməsin. Xahiş edirəm, yəni mən öz yerimdə xahiş edirəm ondan, yəni həqiqətən də heç kimi bədbəxt eləməsin. Öz dil xoşluğu üçün, özü yəni öz həyatını yaşamaq üçün bizləri bədbəxt edir. Yəni bəlkə indi mən tutulmazdım da. Bəlkə mən tutulmazdım, yəni rahat keçərdim, qayıdardım, amma məndən sonra başqası olacaqdı. Eləməsin, həqiqətən də, yəni mən düşünə bilmirəm, insanlardan həqiqətən mən baş çıxarda bilmirəm. Azərbaycan dövləti yəni məni görürsə, indi səsimi eşidirsə, yəni bir dənə xahişim odur ki, yəni öz vətənimə göndərsin məni, heç nə. Bu məhkum qadın həbs olunmağına görə həm sevinir, həm də kədərlənir. Sevinir ona görə ki, narkotik maddələr öz ünvanına çatmadı. Neçə-neçə insanın həyatı zəhərlənmədi. Kədərlənir ona görə ki, həm də azadlığını itirir. Yenə də ki, yəni yaxşı oldu, mən tutuldum. İndi yəni mən narkotik daşıyıcısıydım da, yəni vasitəci kimin həm vasitəci kimin, həm də yəni satıcı kimin olacaqdım mən. Yəni həqiqətən də yaxşı oldu ki, mən tutuldum. Yəni burada mən qızlar görürəm ki, narkomandılar, yəni istifadəcidirlər, yəni sizin dildə narkoman deyirsiniz. Narkomandılar, nə bilim, istifadəcidirlər. Yəni onların halını görürəm, mənə çox pis təsir edir. Yəni öz-özümə düşünürəm ki, yəni mən yəni öz yaşımda, nə bilim, özüm kimi yəni qadınları mı xarab eləyəcəkdim, yəni bu günə salacaqdım, yəni narkotiklə. Yəni həqiqətən mən belə olacağını bilmirdim. Yəni yaxşı oldu ki, yəni mən tutuldum. Yenə də deyirəm, yəni mənim gətirdiyim narkotiklə heç kim o günə düşmədi. Düzdür, yəni indi o gündədirlər. Amma ki, yəni yenə də mənim gətirdiyim narkotiklə yəni istifadə eləsəydilər, nə tək qadınlarımız, elə oğlanlarımız da, kişilərimiz də hamısı yəni. Yəni burada narkotik istifadə edənlərin də yəni bilirəm ki, baxırlar, yəni televizor nə zor olmasa insan baxır bilir. Yəni onlara da səslənirəm ki, eləməyin. Həqiqətən eləməyin narkotik. Yaxşı bir şey deyil məncə. Hələ dünyanın gərdişindən baş çıxarda bilməyən bu məhkum qadın nə illah eləyir, həbsxana həyatına vərdiş eləyə bilmir. O gecə-gündüz həsrətində olduğu azad həyatı fikirləşsə də, azad həyatdan səs-səmir gəlmir. Yəni, yanına heç kim gəlmir. O bəzən də doğmalarını həbsxananın qarışıq yuxularında görür. Yuxu görmürəm. Görsəm də ancaq anamı görürəm. Ancaq anamı. Tutulduğum gündən mən anama zəng eləməyənə qədər, anam mənim yuxumdaydı hər gün. Zəng eləməyənə qədər.
Yani görürdüm yuxuda oturup hayatımızın kapının ağzında zəng eləyir mənə. Telefonu açmıram mən də. Yani ya kapalıdır telefonum ya nə bilim açmıram telefonu. Ancaq belə yuxular görürdüm. Gördüm ki ağlayır. Nə bilim yolumu gözləyir. Ancaq elə yuxular görürdüm. Amma zəng eləyəndən sonra anamı başa salandan sonra ondan 20 gündən 15 gündən bir anamı yuxuda görürəm. Amma yuxuda da yüzünə baxa bilmirəm. Qürbət ölkənin həbsxanasında öz ölkəsini və ailəsini xatırladıqca yanıb qovrulan, öz bəd əməlinin cəzasını çəkən bu məhkum qadının ən çox nə narahat edir? Sadəcə mən vətənimdən uzaq düşmək, yəni anamdan ayrı qalmaq mənimizdir, heç nə. Onu görməmək, danışa bilməmək, nə bilim, bacıları, onların uşaqları, sadəcə bu mənimizdir. Bu da İran vətəndaşı olan məhkum Nazənin Bəlginin həbsxana hekayəsi. O, Azərbaycana narkotik maddələr gətirdiyinə görə cəza çəkir. Onun bilərəkdən bu cinayətə əl qoyduğu inandırıcı görünmür. İnandırıcı görünən odur ki, bu məhkum qadın olmazın əzabını çəkir və elədiyi bəd əməldən çox peşmandır. Son peşmançılığın fayda vermədiyini yəqin ki, ondan yaxşı başa düşən olmaz. Rezonans göstərdi. Allah göstərməsin.